بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره. ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. الحمد لله الذي رضي الإسلام للمؤمنين دينا ونصب الأدلة على صحته وبينها تبيينا وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونه ve a'anahum ala ta'atihi hidayatan minhu wa kafa bi Rabbihadiyan wa me'ina. Amma vaat el qaraşlarımız Kitabu e, Camiu Tirmizi'de olan dərsimiz davam edir. Keçən dərsimdə dediyimiz kimi inşallah e, Allah'ın tövfiqi, Allah'ın müvaffaqəti sayəsində bu kitabı inşallah bu gün e, başa vuracağıq. Mən mövzunu yox, kitabı başa vuracağıq hansı ki e, hansı ki oyun götürülmüşdü. Əməmin kitabının adı dedik Kitabul İstidən və Ədəbü an-Rasulillahi sallallahu alayhi və sallam. Ə ümumi insanların bizim sosial cəmiyyətə, cəmiyyət ümumən cəmiyyət qarışdıq qarışdıqda müəyyən riyət etmək lazım olan bəzi ədəb qaydaları. Bu ədəb qaydaları dedik izin alma və müəyyən salam qaydaları və ümumi ədəb qaydalarından. Bugünkü mövzumuz da bundan ibarətdir. Ki, ümumən də elə ki, salam vermək salam əhkamları idi. E bugünkü mövzumuz ondan bundan ibarətdir ki, e, bəbu məcaə fi qiblatil yedi var rucul. Əl ayaq öpmək icazəlidirmi? Salam verdirildiyi vaxt və yoxdur ki, e, kiminsə qa, kiminləsə qarşılaşdığı vaxt uzaq səfərdən və yoxdur han, hansı birdə e, əl öpmək və ayaq öpmək icazəlidirmi? Bu xüsusi olacaq hədislərimiz. Ə bəhəb bu xüsusdə Allah rəsulunun sallallahu alayhi və sallamdan bizə hansı hədis fariz olmuşdur. Demə hədisdə deyilir. An Safvan ibn el-Asal radiyallahu anhu qala. Qala qala yəhudiyyun sahibihi izhab bina ila hadha nabi. İzhab bina ila hadha nabi. Fa qala sahibihi لا تقل نبي انه لو سمعك كان له اربعه اعين فاتى, فأتى يا رسول الله صلى الله عليه وسلم فساله عن تسع ايات بينات فقال لهم لا تشركوا بالله شيئا ولا تسرقوا ولا تزنوا ولا تقتلوا النفس التي حرم الله الا بالحق ولا تمشوا ببريء إلى ذي سلطان ليقتله ولا ولا تسحروا ولا تأكلوا الربا ولا تقذفوا محصنة ولا تولوا فرارا يوم الزحف وعليكم خاصة اليهود ألا تعتدوا في السبت قال فقبلوا يديه ورجليه فقال نشهد أنك نبي قال فما يمنعكم أن تتبعوني قالوا إن داود دعا ربه ألا يزال في ذريته نبي وإنا نخاف إن, إن تبعناك أن نقتلنا اليهود هذا إن شاء الله حسن صحيح هذا إن شاء الله بن عسال رضي الله عنه Yahudilərdən olan bir kişi iki dostunu deyir. Qal Yahudini sahibuhu Yahudilərdən bir kimsə dostuna deyir ki, bizi haza nabi, ona nəbinin peyğəmbərin, ona nəbinin e, Allah hçisinin yanına götür. Faqala sahibuhu. Hansə ki dedi ki, bizi ey dostum, Yahudi bu dostuna, ey dostum, bizi o peyğəmbərə göndər, o nəbiyə göndər. O değilen kimse değil ki la tequl nebi. Sen diye ona nebi deme. Sen ona değil nebi deme. İnnehu lev semi'ake kâne lehu arba'ata ayun. Eğer senin ona nebi dedin işse o sanki de dört göz açar. Yani seni görüp yani senin bu sözünden seviner. Bu maksadın dolayı ona nebi deme. Fe ateya Resulallah sallallahu aleyhi ve sellem fe se'elahu fe fesa'alahu an tis'ayatin bijinatin Allah Resul sallallahu aleyhi ve sellem yanə gəllər peyğəmbərimiz sallallahu aleyhi ve sellemdən 9 əlamət 9 ayə xüsusündə əlamət ayə ə, xüsusunda yəni quran ayələr yox ansikə deyək ki belədir fir'aun fir'o musa aleyhisselamın çomaxı əli tufan Burada məən e, soram çeytəyə e, bu ayələrdir son gələcək ora. E, bu ayələr əlamətə hösüsdən soruşur. Feqalə lahum. Peyğəmbər sallallahu alayhi və sallam onların sualına sanki bir məna ilə önəmsəmədən cavab vermədən başqa mənada cavab verir Peyğəmbərim sallallahu alayhi və sallam və onlara deyir. Sanki onlar soruşdular ki, Musa əsəm 9 e, ayəsinin əlamətini Allah də Peyğəmbər sallallahu alayhi ve sellem 9 əlamət say, 9 ayə sayır bunlara. Bizim Qurandan olan. Birinci ki, şey e. Allah dəkilə tuşiku billahi şeyə. Allaha heç bir şey şərik qoşmayın. Və la tesriqu. Nə dəki oğurluq edin. Nə Allaha şərik qoşun, nə oğurluq edin, və la teznu. Zinada etməyin. Və la tektul nəfsə la haramallahu illa bil haq. Allahın öldürməsini haram burduğu cana qəyməy. Adam öldürməyin. Vəlatəm şubbarin ilazis sultanin liqtilahu. Suçsuz bir kimsəni Gəl, gəl. Suçlu bir suçsuz bir kimsəni əmir sahiblərinə aparıb onu öldürülməsi üçün suçsuz bir kimsəni, yəni tutmaq, məyən öldürmək məqsədi ilə onu apar sultanə, bağçıya aparmayın. Əmir sahiblərinə aparmayın. ولا تسحروا أهم شين ده سهير بالصدق نان مشغول ألمعين ولا تأكل الربا أهم شين وعليكم السلام ورحمة الله ولا أهم شين ديك فائز ربا يمين ولا تقذب محصنة أهم شين ده إفتلي قادنا زنا إفطار أتماين ولا تولوا فرا يوم زحفين أهم شين دو يش نان قش وعليكم خاصة اليهود Terramas sallallahu əleyhi və bu 9-cü ayədir və axırdır ki, siz Yahudilər xüsus olaraqdan, eee, şənbə günü, yəni 6-cı gün sizə əmr olunmuş qadağanı aşmayın. Sizə onun əmri, ona itaat edin, onu eee, günaha varmayın. Qala faqabbu yadayhi və, e, və rəjlihi, fa qala nasha annaka nabi. Və bundan sonra Peyğəmbər sallallahu alayhi və səlləm səffan deyir ki, səffan əssel deyir ki, bundan sonra Yahudilər, Yahudi kinyafal Peyğəmbər sallallahu alayhi və səlləmin əlini və ayaqlarını öpürlər və deyirlər ki, biz şahadət edirik ki, sən həqiqətən Allah nəbiisən. Və Peyğəmbər sallallahu alayhi və səlləm deyir ki, yaxşı belə oldu sizə nə sizə nə məni oldu ki, mənə təvəllümək. Deyir ki, onlar dedilər ki, Davud ərsan dua etmişdi ki, öz zürrətindən peyğəmbər çıxacaq. Yəni davamət öz nəsindən peyğəmbər gəlməsi üçün dua etmişdi. Eee bununçədir. Yəni sən deyir ərəblərdən olan peyğəmbər olduğuna görə Yahudilərdən olmadığına görə, əgər biz sənə təbə olduqsaq, biz qorxuruq ki, bizim e, böyüklərimiz bizi öldürəllər. Bizim böyüklərimiz öldürəllər deyə. Yə yəni, burada "Vəchu şahid odur ki, bizə e, mövzumuza hədisin uyğunluğu, yəni bir kimsə ilə e, görüşdüyün zaman, yəni bu insan belə şərəf, dəyər sahibidirsə, e, bu kimsənin yəni eee Əli və atxinin ayağı öpülürmü? Əlbəttə ki, əgər o səviyyə din baxımından, din baxımından əgər o səviyyədə isə alimdir və atxiki ulemadır, bu zaman onun ənnini efə bilərəm. burada 10 peygamber sallallahu alaihi ve sellem yani bunların her kitabın nushatı mövcudə və bəqə məşkəl 4 bəğirə tə və o zahir yəni yəsir bəqulü ki həda nəbi sururun bədlə yani burada ərəbə istifadə ediblər ki o yəni 4 göz olar. Yəni sənin bu söz desən ki yəhudilə peyğəmbərimiz desək ki peyğəmbər sallallahu alaihi ve sellem onların nəbi sözünü eşsə sanki mələk e, sevinər ki sevinər Ə, çünki yahudilər islamı gördüyünü sevinclə peyğəmbər salsa, yəni bir mənada elə ki, yəni deyirlər ki, peyğəmbər salsam sanki dörd görər. Yəni hə, sevinci həddsiz, hədsiz, huzursuz olurlar. Fesələ ay imtihana, yəni peyğəmbər sallallahu alayhi və səlləmə yahudilər gəlib, yəni bir mənada soruşurlar, yəni onun peyğəmbərimizi 9 aya xüsusunda imtahan etməyə qərara gəlirlər. Antiz ayetin beyinat, yəni 9 açıq-aydın dəlillər ayələr, ay vadihat və ayə aləmətu zahirə. مثلا يعني آية إلامة بمعنى إلامة آية آية بمعنى بمعنى إلامة معناه سينجلي آية بمعنى إلامة الظاهر ظاهر إلامة تستعمل في المحسوسات آه كعلاقة آه كعلاقة الطريق, آه كعلاقة الطريق آه كعلامة الطريق عفواً والمعقولات كالحكم الواضح بعد عندي كي بو يعني آيالر حسي və əqli e, xüsusən də işlənə bilər məsələn hissə odur ki, e, yol nişanəsi və əqli də e, açıq-aydın dəlil kimi belə. Burada 9 e, əlamət dedikdə, de. burada məsələn müəyyən e, rəvayətlər və bunlardan əmsə ən dedikdə əsəh rəvayət mücizəsi ayının bu musalla İslam verən 9 möcüzə idi. O da bütün asa çomuğu əlin parlaq olması, ə, tufan, carat çaytka والقمل بيت والدفادع كربغاء والدم كان والسنون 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 وبدا يعني قرخلق ونقص من الثمرات هم شندا رزق دا سم اه رزق قصتلخ mən istəx yani əkinin olmaması gələn belə ayələr ziknonu vələ hədəfənə qul la tüşikü kəlamul müstənəbi mm. kədək əqbu və cavab vələ məzkurü mm. rəvayə cavab istiqnabı məfəli qur'an yəni bu dedik ki yəni onlar başqa bir şey soruşurlar peyğəmbərimə sallallahu əleyhi və səlləm onlardan başqa şeyə cavab verir yəni bu dedik ki yəni onların sualından peyğəmbər sallallahu əleyhi və səlləm yəni mm. əhəmdət mm. vermədən mm. yəni mm. baxmadan mm. qur'anda olan ən üstünlü olanı onlara cavab verir Sonra diyki və ya yəni burada ümumən Yahudilə peyğəmbər sallallahu alayhi vəsəmm birinci olan dedik ki, yəni bizə xass olan və onların da islama girərəkdən xass xass olacaq müəyyən xüsusları zikrdid və axırda yəni onlara xass olan bir əlamət, yəni 6-cı gün, 6-cı olaraq qadağan günü də orada yəni eee həddini aşmasınlar. Yəni ümumən bizə şamil olan bu qaydalar hansı ki, Allahı şirik qoşma, eee oğurluq etmə, zina etmə, Allahın haram buyurduğu qana E, canı haksız yere qıymam, eee suçsuz, təmiz bir kimsəni öldürməsi üçün əmr sahibi ilə yana aparma, həmçinin şəhərdən uzaqlaşdırıldı, biz şəhərlə məşğul olma, rizi e, riba, yəni e, faiz yeməm, e, namuslu bir qadına zinə iftirası atma, söz atma, istə sözdə olsun, istə belə hərəkətdə, hətta əl işarəsində də ola bilər. E, döyüş meydanından qaçma və yəhudilə xəsaslıq etmək, yəni şənbə günü Da da yani ə həddinizi açmayın. Burada da yəni burada bizə bildirilən odur ki, bir kimsənin əli belə bilər. Wal hadis yadulla ala jawad taqbil yed va rijl. Bu deyir ki, hədisdə bizə onun bildirilir ki, bir kimsənin əli və ayağı belə bilər. Qal ibn Battal ihtelfu fi taqbil al-yad fa ankara Malik əlin öpülüb öpülməməsi xüsusündədir ki, aləmməmiz yüngül var belə fikr ayrılıqına daxil olmuşlar. və ankaru fe ankaru malik. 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 rahimoğlu bunu inkarlı və ankaru marav fihi və icazəh axerun. Lakin başqaları bunu icazə görümüşdə, caiz görümüşdə vəhtec bi ma roya an ibn ömar. Həmçinin bunlar

ə inna fi'atal mu'minin fa qala e, inna fi'atal mu'minin fa qala fa qabil nayr bu dedi ki biz e, düşməndən qaçanda peyğəmbər sallallahu əleyhi yəni, və səlləm döyüşə gedirlər, onlar geri qayıtırlar və biz deyirik peyğəmbər sallallahu əleyhi və səlləm yəni bir məna da kədəllərə rətanə etdiklərinin günah olduğunu anlamayaxdılar ki, ya peyğəmbər rəsulallah biz də firar etdik döyüşdən, yəni döyüşməkdən qaşıldı peyğəmbər sallallahu əleyhi yəni, və səlləm də ki e, Daha bir döyüşdən, başqa bir döyüşə katılmaq üçün, vəziyyəti geri qaydaraq, başqa bir düşmənlərə, biz düşmənə qarşı e, müqavimət yığmaq üçün geri qayıtmaq budur firar deyil. Sizin etdiyiniz də bu idi. Yəni siz firar etmədiniz, lakin bizə dəstək olmaq üçün və ya yenidən döyüşə katılmaq üçün e, yenidən döyüşə katılmaq üçün köməkçi gəlmiş kimsələrsiniz. Ələbə keçərlər. Hə, ələbə bir qul. İnna fəətul müminin, çünki bizdə e mömin bir tayfaya və bunu dedikdən sonra onlar Allah rəsul sallallahu alayhi <gala> Ebu... <gala> və səlləm elnəpələ. Qala və qila Abu həmçində və qala və qəbbələ Abu Lubaba və Kəb bin Malik və sahibahu yəddə nəbi sahibahu yəddə nəbi səhəbi hīnə təbəllahu aləyh. Bu da Abu e, Lubaba və Kəb bin Malik. Bunlar da həmçinin döyüş meydanından e, geri qaçmış ə e, geri qaçırlar, dönülə, buna əməllə peşman olurlar, müəyyən e, qıssə var bu vağda. Yəni bunlar Allah Subhanahu va Taala axı da bunların etdiyi günahını əf verir, tövbəsini qəbul edir və bunlar da e, təbəla aleyhim və bə, bundan sonra bunlar digər peyğəmbər salsam əlini öpürlər. Və zekəl əbhəri və qabələ əbu ubeydə yədi ömər hīnə qədim. Həmçinin əbu ubeydə səfərdən qayıtdı, qazvədən qayıtdıqda Ömər rəziyullahın əlini öpür. Və qabələ Zeyd ibn Sabit Cədad ibn Abbas Hamcinə Zeyd ibn Sabit ibn Abbasın əlini e, öpür innama, e, malik, və, və inamə Kərihə Malik əgər ki, ala vəzih təzinin və təkkəbur. Hamcin bu məlik rahime dedik başda dedik ki, e, alimlər əlin öpülməsi hususunda ixtilaf etmişdilər. Malik rahime Allah e, dedik ki, icazə verdi, lakin bəzi e, bir çox alimlər bunu icazəli görmüşlər. Ümumən icazə əsəh odur ki, icazəldi, lakin Malik İmam Malikin qadağandakı məqsəd odur ki, təzîn və evet qarşındakını təzim, təzim. Ona layiq olmadan bir tə, layiq olmayan bir təzim və ya təki onun təkəbbürlənməsi məqsədi ilə olarsa icazəli deyil. Lakin Allah yaxınlaşmaq məqsədilə peyğəmbərə sallallahu alayhi və sallamın ənnə ayağını öpəlməsi və ya müəyyən alimin hörmət baxımından əlinin və ya başının öpəlməsi bula icazədir. Əuli ilmhi آه، لشرف يعني من الشرف الله يخلق مكسبه فان ذلك جائز بوزماندريكي إجازة وقال ابن بابا وقت الترمذي في حديث صفان بن عسان ان يهوديا اتيا النبي صلى الله عليه وسلم فسال عن تسعيات الحديث فقبله ورجع له في صلى الله عليه وسلم الني فايغنوك قال الترمذي حسن صحيح وقال حافظ حديث ابن عمر اخرجه البخاري في الادب المفرد وابو داود وحدث ابو لباب اخرجه البيهقي في الدلائل وابن المق أه مقري وعلي كعب من صاحبي وأخرجه ابن مقري وحديث ابن نعم. يعني من واحد السادة همصي يعني سهي ويختكي حسن درسجد حديث السادة حديث الزراع ابن نبادره نعم, فجعل ابن نعم. أه فقمنا إلى النبي صلى الله عليه وسلم فبغن يده هنا يعني بغشي رواية تابع ومن حديث أسامة بن شريك قال Qumna ila nabi sallallahu alayhi ve sellem fe qabbalahu. İdhalin ki qisələrdə bütün hadislərdəki mövzumuz olan adəti olan yerdir ki, yəni Peyğəmbər sallallahu alayhi ve sellem getdi və ona tərəf getdik, onu yanağa gəlib və onun əlini öpdü. Vesnatu qavi. Və min hadis e, eh, Cəbir anə Umar qam ila nabi sallallahu alayhi ve sellem fe qabbalahu. Dəyir ki, Cəbir deyir ki, rəziyallahu anhu Peyğəmbər Umar rəziyallahu anhu Allahın rasulu sallallahu alayhi ve sellem qaldı, onun yanına getdi və onun əlini öpdü. Və min hadisi بريدة في قصة الأعرابي والشجرة فقال يا رسول الله إذن لي أن أقبل رأسك ورجليك فأذن له أعرابي ذلك في أغنباء صلى الله عليه وسلم اعرابي فقال يا رسول الله من أجل ذلك تنم باشنان أكم وفي أغنباء صلى الله عليه وسلم إذن وأخرج البخاري في أدب المفرد من رواية عبد الرحمن بن رزين قال أخرج لنا سلمة بن أكوى كفا له ضخمة فكأنه كف بعيد فقمنا إليه فقبل فقبلناها لما لي بخاري ألو موفرة كتابنا قالت لك إيه قال أخرج لنا عبد الرحمن بن رزين سافرت منمسة أخرجه أخرج لنا سلمة بن أكوى سلمة بن أكوى əlinə çarət əlini çarət yəni yani, əlində deyil yəni çox böyük əl olur deyib bir əkədə. Sadə biz də onun əlini öpürük deyələrə rəvayətlər var. Səb Peyğəmbər sallallahu əleyhi və səlləm əlinin öpülməsi istə sadabələrin səhabə əlini öpməsi və təbiindən səhabələrin həmçinin də təbiinlərinin də təbiinlərə öpməsi hususunda hərisi varid olmuşdur. Wan sabit enne qawl yadi ans həm sabit أنس رضي الله عنه أفمشتر أن افمشتر أن عليا قبل يد العباس ورجله همشندة علي آآ يد العباس أبّصن أب يد الني وأيغن افمشتر وأخرج المقري وأخرج, وأخرج نعم من طريق أبي مالك الأشعي قال قتل أبي لابن أبي أوف أبي مالك الأشعري لابن أبي الأوفا ديم كي صلى الله عليه وسلم بيت ألي من أوزات وأني أوزات أندا من دو ألي أبتم ديال وقال النووي تقبيل اليد الرجل لزهده وصلاحه أو علمه أو شرفه أو صيانته أو نحو ذلك من الأمور الدينية لا يكره İmam nəvə bəyir ki, bir kimsənin əlin onun dində olan zahidinə görə, həmcində islahına görə, həm elminə görə, həm şərəfinə görə, həm yəni gözəlliyinə, təmizliyinə görə öpülərsə, deyir, bu dində məkruh olan deyil, əlavə olaraq, da, yəni bu dində bəy ə, bəyənilən bir xüsusdur. Bəli üstəhəb, müstəhəbdir, fə inkanə Lakin diri ki, eee onu təkəbbül gəlməsi və yaftəki ona yəni aid olmayan xüsusların verilməsi məqsədilə tənzim, yəni dindən deyil, və yaftəki müəyyən ona sən e, bunu edildiyi zaman o bunun şərəf duyur və yaftəki təkəbbürlər bu zaman dedik e, icazəli deyil. Məkruhdur, yəni şedidul kərahə. Məkruhun şedidul kərahə.

görüşüldüğü zaman boynuna sarılmak ve öpmek olar mı? Görüşüldüğü zaman kimisi karşılaşıp görüştüğü zaman sarılmak, öpmek olar mı diye hususi bu sünnet hadistidir. Hadiste değinir. an Ayşe radıyallahu <laughs> anha قالت. Qadma Zeyd ibn i Harise. Zeyd ibn Harise tel medinete ve Resulullah sallallahu aleyhi ve beyti evine geldi. <laughs> Fatâhu al baba. Faqama ileyhi Resulullah sallallahu aleyhi ve sellem uryanen yajurru thobahu. Vallahi ما رأيته عريانا قبله ولا بعده فاعتنقه وقبله قال أبو عيسى هذا حديث حسن غريب لما آه عائشة رضي الله عنها عائشة رضي الله عنها دير زيد بن الحارث مدينة قال زمان زيد بن الحارث مدينة قال ورسول الله صلى الله عليه وسلم من ابن دولر Və Zəid ibn Halid mədinəyə gəldi və mədinəyə gəldikdə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm mənim evimdə olduqda məni bizim Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlir. Gəlir, qapını dəyir, içəri daxil olur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onu görürüb sevincindən köbəkdən yuxarı deyək bura izar deyirlər. Erida. Ə, yəni deyək köbəkdən yuxarı sü, ə, yəni paltarsız formada onun göğsünü sevincindən Onun qarşısına gədir Peyğəmbər sallallahu alayhi və sallam. Və bunu görən Əşerəl deyir ki: "Mən, Pey mən Peyğəmbər sallallahu alayhi və salləmi, mən buna kimi nə bundan sonra e, bu cür halda görmədim. E, belə, yəni e, köbəytdən yuxarı belə lüt halda görmədim Peyğəmbərimizi sallallahu alayhi və salləmi və Peyğəmbər sallallahu alayhi və sallam onu qucaqlayır və onu öpür. Deyər avaisk Qadəmə Zeyd ibn Halid sətəl mədinetə ay min gəzrə və ya səfər. Yəni burada Zeyd ya diris səfərdən gəlir ya da döyüşlərin birisindən qaydan vaxtdır. <laughs> və rasufi beyti cümətu məətrəh halə fəcə Zeyd qara mütaarifan ləh və ya məqrunan bi-səlam və istidən. Yəni əvvəl dediyimiz kimi mövzumuzun başında yəni qapı kimsə yana gəldiyim iznin alıns sal salam verilir, izin alır, iz soruşulur da kimdir və s. Fakame ile ay mutevaccihan ilahi. Peygamber sallallahu aleyhi ve sellem onun gelişini görüp onu karşı gelir. Uyyanı yecure sevbahu. Yani köbeden yukarı hiçbir paltarsız. Yani paltarı da elde yani üzerinden yani görüp sevincinden dima ile yani e, mecal tapmadan o halda gelir onun karşısına. ridahu min kemali farhihi bi kudumi ve ma'tahu. Kale ürid <türüt> ennehu sallallahu alayhi ve sellem saati ilə min beyni suratihi və rükbəti. E, bu da məsələ üçün deyir ki, uryanın ümumən uryanın belə e, soyunmuş halı deyilir. E, lakin peyğəmbər sallallahu alayhi ve sellem burada deyir ki, mənas odur ki, yəni peyğəmbər övrəti öltürmüş halda lakin köbəkdən yuxarı çıxaldı. Köbəkdən yuxarı, yəni <türütlüyün> ha. Bu halda peyğəmbər sallallahu alayhi ve sellem o halda qaçır. Və bundan bu buna görə peyğəmbər rəziyallahu anhu deyir ki, mən peyğəmbər sallallahu alayhi ve sellem bu halda Nə əvvəl, yəni bu şeyin təkrarlanması. İndi əvvəl belə bir şey olduğunu gördüyüm, dedik ki, bundan sonra görmədim deyir. Wala kin saqad ridahu an aatiqi wa kana fə min foqi sitrati 'uryanam. İntə vallahi mə ra'itu 'uryanam. Bu nədir? Ayşə budan bir bir məsələ çıxır. Ayşə rədiyallahu anha deyir ki, mən Peyğəmbər sallallahu alayhi və sallamə bu zamana kimi və bundan sonra bu cür

ve bunu uzun müddet hayat sürmüştü. Ve ben nece ki bu Peygamber sallallahu aleyhi ve sellem böyle e, bu halı görmüyor. Alı ki bunun zövcəsiydi bu. cevap var mı? Bizde i̇şte. yani o o, guess, yani, o, yani, o, inan, o. yani inan yani bırak başını. Səhər varsa. tamam Ha, mənası oydu ki, yəni bu əvvəl dediyim ay, mən məyən işarələr verdim onu. Mən işarələr verdim. Mənası oydu ki, yəni Peyğəmbər sallallahu alayhi və səlləm kiminsə qarşısında kiminsə gəldi, gəlməsi ilə aydın əks halda yəni e, yəni e, e, zəwcənin, zəvcəsin yanında e, yəni hansı bir vəziyyətdə qalması bir problemdir. Lakin sahabənin qarşısında bu halı görmədim. Bu mənaya gəlir. قلت أبو ذر من طريق من طريق رجل من غزوة لم يسم لم يسمى قال فقلت لأبي هل كان رسول الله صلى الله عليه وسلم يصافحك إذا يصافحكم إذا لقيتموه قال ما لقيته قط إلا صاح صافحني وبعث إلي ذات يوم فلم أكن في أهلي فلما جئت أخبرت أنه أرسل إلي فأتيت وهو على سريره فالتزم وكان أجود وأجود Deməli, bir də de hədis də var ki, eee, ordan hədisə deyir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, hər görüşümüzdə deyir, onun eee, əllə verirəm görüşəydik və gündən e, şey, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm yanına getdiyimizdə, o kravat döşəyə, kravatınızda oturmuşdu və məni görüb məni qucaqladı, belə rəvayətə var. Başqa bir hədis də var ki, Ənəs An kanu izə təlaqū təsāfaḥū və izə qadbu min səfər ta'ānaku.

Əvvəl dediyimiz birinci əvvəlki hadisdə Anəs ibn Həridəyə rəziyallahu anhun hadisində deyilir ki, qucaqlayıb görüşməyə icazə verilmir. Keçən dərsimizdə e, qucaqlayıb görüşməyə görüşməyə hədis e, peyğəmbər sallallahu alayhi və səlləm dedi ki, yəni dostumla qarşılaşdığım zaman Ə, onu qucaqlaya bilərləmi? Dedi ki, yox, Peyğəmbər sallallahu axıdə deyir ki, yəni onu əldə edib görüşə bilərsən. Deyir ki, əlbəttə ki, bilərsən. Yəni bu ilə burda qadağan edib bizə qucaqlaşıb görüşməyi, lakin aşarada olan hədisində bizə də icazəlidir. Ha, yəni, burada yəni vac huşa ed nədi? Vacu təvfiq nədi? Həc hədisdə necə gəlir? Belə gəlir ki, əgər səfərdən gəlirsə qucaqlaşılır və adi görüşlərdə isə hər gün görən kimsələr görüşüldükdə isə qucaqlaşalımlar. Aydındır? Yəni qucaqlaşmağı çəkirik səfərə, adi görüşmə isə hər zamanda. Aydındır? Eee inşallah bu da e, mövzumuzun e, axırıncı hədisidir. Buna görə ki, bəbucəfi "Marhaba" əg e, görüşüldüyü zaman, kimsə gəldiyi zaman salam verəcəm, "Marhaba" deməy. "Marhaba" deməy. Diqqətli ol. "Marhaba" demək, mərhəbə demək. Demə, icazəlidirmi? "Marhaba" demək icazəlidirmi? أن أم, أن أم هاني تقول: ذهبت إلى رسول الله صلى الله عليه وسلم عام الفتح فوجدته يغتسل وفاطمة تستره بثوب قالت: سلمت فقال من هذه؟ قلت: أنا أم هاني فقال مرحبا بأم هاني أم هاني رضي الله عنها دير في صلى الله عليه وسلم بي, بي سي Ə Məkkənin fəthinin günü Allah Rəsul sallallahu alayhi və səlləm yanə getdim və o evdə çimməkdə və Fatimə də onu deyir paltarlı ötməkdə idi. Yanə daxil oldum, evə daxil oldum. Salam verdim və Peyğəmbər sallallahu alayhi və səlləm soruşdu ki, o bir-birini görməyirlər. Peyğəmbər sallallahu alayhi və səlləm soruşdu ki, kim kimdi gələndiki Ummu Hanin və Peyğəmbər sallallahu alayhi və səlləm dedik ki, "Marhaban bi Ummu Hanin." Marhaban bi Ummu Han. Yəni belə e, marhaban deyirtdən جا وين مرحبا انا مع ناصي ان شاء الله نجي امها بنت ابي طالب الهاشميه اسمها فاخته وقيل هند لها صحبه واحاديث ومئات من الخلاف المعاب كانهم امسي اي بي بي سي ام 8 Ebi Talib'in kızıydı. Ve kâle merhaban bi umuhane bil a imma zâid ev fi fâ ev imma etet umuhane. Merhaban ey muvdu'an rahfe ev fi vâsâ. Ömer <laughs> merhaban sözü merhaban bir kimse karşılar geldi. Merhaban yani sen gel bir merhaban budur ki yani böyle yani gel senin yerin geniş bizi yanımızda. Narahat olma bir manada yani yer geniş manasına gelir. Merhaba, rahben, yani yerin genişliği bilmemize yani darlık yoktu, sıkıntı yoktu. Merhaba, senin genişliği olsun. Men olanı gelir. Ey vasi'an la dîqa. Ev litte'di. Ey etallahu bi ummehâni merhaben. Merhaben. Mansûma alel mef'ûlun bihi ve hâde kelimetü ikram ve tekellüm bihe sünnem. Yani bu gelen konuğa ikram manasında denir. Merhaba. Yani gelen adam beden sıkılabilir. Yani sıkıntı çekilebilir. Yani Lakın düşünürəm ki, ana e, rahatul mahrashi şey qadasındadır. Hər şeydə bolluqdur, genişlikdir, sıxıntı yoxdur. E, o zaman sevinər. Bu ərəblər bu söz dildiyi zaman o məna gəldiyindən onlar rahat olurlar. Yəni merhaba e, bir ümmehani, ümmehani. O mənada gəlir, ha. <laughs> Bəzən e, merhaba sözünün axına əhləndə e, deyilir. Merhaba və əhlan Əhlənde yəni əhlimul əhlimul mənasına gəlir. <coughs> e, bu hadisədən də çıxır ki, e, o o qənata gəlmək olar ki, bir kimsə gəldiyi zaman ona eee merhaba deməy icazədardır. Ə, Allahın izniyle, Allahın verdiği töhfə sayesinde bu kitaba bu kitabı, bitir, kitabı bitirdik. Yəni inşallah, yəni kitab bitdisə, yəni arxasında yenə də ədəb xususünda olan hədislər ə, var. İnşallah, yəni yenə davam edəcəyik. Yəni ümumən ə, mövzu qutaldı. Yəni indiyə kimi keçən hədislərə bir indi yəni, onları göz ataq. Demək demişdik Kitabul İstidam Ədəb Ənəsulullah sallallahu əleyhi və səlləm. İzin və ədəmün ədəb qaydaları idi. Birinci odur ki, ifşa us-salam, salam yaymaq. Birincisi dedik ki, salam yaymaq nə qədər fəzildir. Sonra salam verməyin fəziləti. Sonra bir hədis odur ki, e, izin almaq üç kərədir, 3 dəfə izin alınır. Sonra dedik ki, keyrədu səlam, yəni, salam necə qaytarılır, kimə qaytarılır? ə e, kimsəyə salam verdikdə hansı şəkildə qaytarılır? E, salam verilən cəmaət halına baxaraq demək ki, bir cəmaətdirsə, oradan bir nəfərin salam verməsi kifayət edər. Və bu bu məsələyə toxunmuşduq. Eee, sonra dedik ki, bir kimsə bir kimsəyə salam çatdıra bilər. Eee, bir kimsə bir, ikinci bir kimsə salam göndərə bilər. Və həmçinin dedik ki, e, salama ilk başlayan kimsənin fəziləti, fəzilətli olması barəsində Sonra dedi ki, yəni salamda dedi ki, müəyyən ə, ə əlamlar var ki, onlar yahudilərə və xissana bəzəlmək adı altında olarsa, o icazə dedi, məsələn, əl və barmaq işarəsi. Əgər bu barmaq və ya əl işarəsi ilə yanaşı tərəfə əs-sələmu aleykum ləfs-i işlənərsə bu zaman, yəni mənniyə ortadan qalxır. Ə, sonra dedi ki, uşaqlara salam vermək, sonra dedi ki, qadınlara salam vermək. Əgər yəni qadınlara salam verməkdə bir yəni əmşkiləti e, yoxsa məni belə e, fitnəyə vəsilə olacaq bir e, vasitə yaranmayacaqsa bu zaman qaldığından salam verməkdə bir e, qəbahat yoxdur. Sonra dedik ki, e, evə daxil olduqda salam vermək dedik ki, salam vermə e, salam sözdən əvvəldir və hər hansı sual soruşmaz əvəz salamdır. Buna delik ki, hədislə zəif hədislərdir. Sonra dedik ki, e, qeyri müsəlmanlara salam necə verilir? E, sonra Gelen mövzuda da sırf gələn həssə dedik ki, minikdə olan kimsə, minikdə olan kimsə, dəyanan kimsə, keçən kimsə, oturan kimselərə, böyüklər, kiçiklər, böyüklərə, azlar, çoxlara salam verilir və dedik ki, hər məscidə gəldikdə və hər məscidin qaldıqda salam verilir. Yəni birinci salam, ikinci salamdan heç də işte, üstün deyil. Deyil hədis var idi. Həmçinin izin aldıqda, evə getdin, izin almaq istədikdə ə birbaşa qapı ilə üzbəüzə duraraq yox, yas sağında, yas solunda ya arxana keçə bilirsən. İzin aldıqdan sonra izən verildikə girəsən içəri. Deyildik ki, yəni müəyyən qəbahətə və ədəb qaydalarından deyildi ki, hansı ki bir kimsənin evinə, məhəlləsinə, həyatına ondan icazəsiz boylanmaq və təki elə haldır ki, evinin qapısını açıb qapıdan kənərə baxmaq bu xüsusiyyət deyildi ki, müəyyən vacidlər vardı. Sonra dedik ki, yəni izin almaq və dedik ki, izin almazdan öncə, eee, yaxşı olar ki, salam verəsən. Sonra dedik ki, eee, kişilərin yəni ədəblərdən, yəni müəyyən ədəb xüsuslarına zid olduqlarıdır ki, bir kimsənin gecə yarısı səfərdən, uzun səfərdən qayıdıb birbaşa əhlinin yanına, yəni öz evicə daxil olması e, məkruhdur, bəyənilmir. Sonra dedik ki, mənim e, kitab yazılıqda dəvət baxımından ədəb qaydalarına uyğun olan kitab gözəl şəkildə yazılmalıdır ki, əgər o kitab mənfəət daşıyırsa, dini mənfəət daşıyırsa, gələcək nəsillərə ötürülməsi üçün o gözəl xəttə yazılsa daha gözəllər. Həmçinin deyir ki, ə İslama məktub yazaraq dəvət etmək və bu dəvəti bizə o bölgədə tildik ki, müşrik də olsa, kafir də olsa yazılan ona salam verilir, lakin ona salam vermə şəkli ilə əs-sələmu əla min ihtidal huda, yəni mən ittəba al-huda en yəni, hidayətə ə təbi olan kimsəyə Allahın salamı olsun. Ümumən salam verilir. Sonra deyirik ki, ə, ə böldən bir kimsəyə, böldən bir ayağı olan bir kişiyə salam verilməz. Böldən kimsəyə salam verilməz. Və deyirik ki, ə, ə müşriklərə Əmən məşkilə dedik. Yəni birinci sən salam başlama. Sonra başqaya fəsl edirik ki, ə, birinci olaqdan aleyküssalam deyətin başlama. Aleyküssalam deyə deməcəm. Assalamu alaykum deyəyə bilərəm başda və burada bizə qeyd olundu ki, Assalamu alaykum salam başlamaq ölüllərə verilən salamdır. Bu da bu da, ə, qaydanı gətirdiq ki, dedik ki, ə, o zamanda o hal mövcud olduğundan dolayı Peyğəmbər sallallahu alayhi və səlləm bunu bizə bildirdi, lakin ə o bu hadis bizə onu dəlil deildi ki ölüllərə alaykum salamla başlanıl lakin ölüllərə də dirilərə də assalamu alaykum deyərək də başlamaq sünnədir lakin qaytarmaq vacibdir. <laughs> Sonra ki yer üzündə yol üzərində astanə dayanacaqlarda ə, oturmaq icazəli deyil. Əgər la buddusa, yəni başqa çarə yoxdur, oturmaq istəsənsə, orada sayılan ə, 14 dənə ədəb qaydasına riyaya etməsən, o qaydalara əməl etməsən əks halda əzhmət olmasa uturma. Sonra dedi ki, əl verilib görüşmək, budur əl verilib görüşmək gözəl xüsusatlardandır. Həmçinin məyən dedi ki, səbəblər vardı ki, əl verilib görüşləri insanın günahları, yəni külək kimi bir gündə ağacın yarpaqları töküldüyü kimi insanın ə, günahları tökülər deyə hədislər ə, keçdik. Sonra dedi ki, ə, boyuna salı sarala, və salıqdan qucaqlaşaraqdan görüşmək icazəlidir dedi. icazəlidir sonra da ayaq və əl öpmə icazəni, bəli. Ayaqda, əl və öpələrsə. Həmçinin də əsə axır dedik ki, salam verdikdə mərhəbən demək icazə aldım. Yoxsa gələn kimsə mərhəbən demə icazəm verir ki, əlbəttə ki, mərhəbən demə icazədir. Ümumiyyətlə deyək ki, ə, uşaq ə, insan alimin mədin səviyyədə, din səviyyədə alimin əlini, başını, ayağını inşallah biz alimlər görmüşük, lakin ayağının öpüldüyünü görməmişik, lakin başının, əlinin öpüldüyünü görmüşük. Yəni bu əməl ee yəni təzim daşıdığı ilmin şərəfi olmasından dolayı qaynaqlanan gözəl bir əməldir. Eee bunu edə, edilərsə bu əməl e, yəni bir qəbəhət daşıma. Həmçində uşağın e, öz atasının əlini öpməsi, oğulun anasının əlindən başını öpməsi, nənəsinin babasının başını öpməsi, yəni bunlar e, inşallah bir qəbəhət daşıyan əməllər sayılır. نكتفي بهذا القدر وصلى الله على نبينا محمد وعلى اله وصحبه وسلم تسليما كثيرا